Azərbaycanda daha çox qabarır qaynana-gəlin münasibətləri. Qadın psixologiyası sevdiyi bir şey bölüşə bilmir. Birinin oğludur, birinin həyat yoldaşıdır. Yəni əsasən kök o oğlan olur. Ona görə bölüşə bilmirlər deyə xırda məişət mövzularında bu özünü göstərməyə başlayır. Məsələn, niyə stəkanı bu cür qoydun, sən yeməyin duzunu yaxşı eləməmisən və yaxud da burada bir məsələ var ki, bəzi qaynanalar oğlu ilə çox yaxın olur, hər bir sözü oğluna rahat deyə bilir. Biz daha rahat və açıq qeyd eləyək ki, çünki qaranlıq burada hansısa bir mövzunu maskalamağa ehtiyac yoxdur. Bu problemin ortasında görürük hamımız cəmiyyətdə bunu. Ya ana oğluna hər bir şey mütəmadi olaraq nə isə deyir, əslində təlimatlandırmaq və oğlunu güclü görmək üçün eləyir bunu. Yəni çox orada şiddətlə nəticələnir. Çünki oğlan anasına heç nə deyə bilmir və konflikti aradan aparmaq üçün, bir sakitlik və durğunluq yaratmaq üçün gedib yoldaşı ilə münaqişə eləyir və orada şiddət belə göstərə bilir. Ananın məqsədi çox vaxt qadınlar elə bilir ki, qaynananın məqsədi onu döydürməkdir və yaxud da belə kobud dildə boşaltdırmaqdır. Heç bir ana övladının pis gününü istəməz. Bunu hamımız bilirik ki, analar övladlarının pis gününü istəyə bilməz. Bu mümkünsüz bir hissdir. Burada sadəcə olaraq çalışır ki, oğlunu güclü eləsin. Məsələn, oğul hansısa bir xanımın sözünə mi qulaq asıb, harasa gedəndə buna deməyiblərmi? Belə bir söhbətlər ki olur. Orada artıq ana istəyir ki, təlimatlandırsın ki, bax, bu faktlar var qabağında. Sən gələcəkdə yaxşı şeylər gözləmir. Bəri başdan stolun üstünə yumruğunu bərk vurur. Bu nöqtədən çıxış eləyərək oğlu ilə yaxın səmimi münasibət qurur.